Deməli qəfəsimizi gətirdik uğurla çatdırdıq ünvana. Qəfəsin iç quruluşu tam dəmir qaplamalıdır. Böyük quşlar üçün nəzərdə tutulub. Yuvadır qəfəsdə. Nəzərdə tutduğumuz yemləmə sistemidir. Yemləri, suları bu şəkildə olacaq. Qəfəs təkər üstədir. O şəkildə də qəfəsin arxa hissəsidir. Sizə bir göstərim. Belə də qəfəsimizin arxa hissəsidir. Bu hissə. Buradan həm yuvaya qulluqdur. Açarı da içində. Çünki bu qapı kilidlə bağlanacaq ki, yuvada quşları icazəsiz kim narahat eləməsin. Bu qəfəsimizin belə bir qapısıdır, qulluq qapısıdır ki, burada yığışdırılmalıdır qəfəsin içi, bir türlü qəfəs. Burada bizim qəfəsin işıqlandırma sistemi olacaq bunun arxasında. Bu isə yuvanın girişidir. Hamısı dəmir qaplamada. Bu botlarımız açılacaq, setka götürüləcək, quşlarımız daxil olacaq. Yuvaya inşallah yem qabısı oturacaqları. Bu şəkildə quşlarımızı indi yerləşdirəcəyik Allah qoysa. Ondan sonra davam edib quşları da çəkərik. Elə bir maraqlı bir qəfəs. Ölçüsü 1.30-dur, hündürlüyü 1.70. Yəni görüntü möhtəşəm. İndi baxaq bunun funksionallığına. Funksionallığı da inşallah ki düşünürəm üst səviyyədə olar.